Prezident Donald Tramp hərbi dəniz qüvvələrinə dənizdə AB gəmilərini təqib edən İran hərbi gəmilərini məhv etməyə əmr etdiyini açıqlayıb. Report xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. AB Şərbi dəniz qüvvələrinə göstəriş vermişəm ki, gəmilərimizi dənizdə təqib edəcəkləri təqdirdə İranın hərbi qüvvələrini vurub məhv etsinlər. Donald Trump Twitterdə yazıp